Yeni Azərbaycan Partiyası Mərkəz Aparatının, Azərbaycan Televiziyası və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin və Narkomanlığa və Narkotik Vasitələrin Qanunsuz Dövriyyəsinə Qarşı Mübarizə üzrə Dövlət Komissiyasının daimi fəaliyyət göstərən işçi qrupunun 2023-cü il üçün birgə tədbirlər planına uyğun olaraq YAP Mərkəz Aparatının və Nəsimi Rayon Təşkilatının birgə təşkilatçılığı ilə Sağlam Gənclik naminə Ağ Ölümə Yox deyək devizi altında Qaçış idman növü üzrə marafon keçirilib. Qeyd olunub ki, marafonun keçirilməsində məqsəd narkotik vasitələrin, psixotrop maddələrin və onların prekursorlarının qanunsuz dövriyyəsinin və narkomanlığa qarşı mübarizənin gücləndirilməsi və gəncləri zərərli vərdişlərdən uzaqlaşdırmaqdır. Marafonda 100 gənc iştirak edib. İştirakçılara və paytaxt sakinlərinə narkomaniya ilə mübarizənin təbliği məqsədi ilə bukletlər təqdim olunub.